Valideynlərin 5 il əvvəl illik 1000 manat ödəniş etdiklisi bu il onlardan 4500 manat təhsil haqqı tələb edir. Valideynlər iddia edir ki, heç bir səbəb göstərilmədən və xəbərdarlıq olunmadan Bakı Atatürk Liseyi təhsil haqqını bir neçə dəfə artırıb. Üstəlik, narazı valideynlərdən üçünün övladı təhsil ocağından çıxarılıb. İddiaların nə dərəcədə doğru olub-olmadığını əməkdaşlarımız araşdırıb. Bakı Atatürk Liseyinin təhsil haqqını kəskin artırmasından şikayətçi olan valideynlərdən biri Elnur Məhərəmli deyir ki, ilk keçdikcə təhsil ocağı ödənişin məbləğini 2000, 2500, 2750 manata qədər qaldırıb. Valideyn əkiz övladlarını 6-cı sinifdə Atatürk Liseyində qeydiyyatdan keçirib və hər şagirdə görə 1000 manat təhsil haqqı ödəyib. Deyirlər ki, bu təhsil haqqı simvolik xarakter daşıyır. Liseyin kamular problemlərinin zadını həllələmək üçündür. Yəni, faktik olaraq ödənişsiz təhsildir. 22 valideyn bununla bağlı liseyin bağlı olduğu Türk Dünyası Araşdırmalar Vəqfinə məktub yazdı ki, yəni bu heç olmasa 11-ci sinifdə belə kəskin qiymət artımına gedilməsin. Liseyin direktoru möhkəm qəzəblənib, 2 valideynin uşağını dərhal məktəbdən qovub. Digər 20-sinə də belə deyək də barmaq silkələyib ki, sizi də qovardım, amma güya böyük bir güzəştə gedir. Bəlkə verilən qərarda dəyişiklik edilər deyib, Elnur Məhərrəmli də liseyə direktorla danışmağa yollanıb. Nəticədə onun da hər iki övladı liseydən uzaqlaşdırılıb. Vəkil uşaqların hüquqlarının bərpası üçün çalışır. Təhsil haqqında qanuna görə təhsil alanların əsas hüquqlarından biri təhsilin fasiləsizliyinin təmin edilməsidir. Bağladığı müqavilənin şərtlərində bir tərəfdən nəzərdə tuturlar ki, hər növbəti il üzrə tədris edilsə təhsil haqqı bu qədər olacaq. Digər tərəfdən nəzərdə tuturlar ki, onlar özünü də bu təhsil haqqını növbəti tədris edilsə üçün yeniləmə hüquqları vardır. Bir tərəfli qaydada məktəbə üstünlük verməkdir və təhsil alanların təhsildə, təhsil hüququnun da təmin edilməsində, təhsilin fasiləsinin təmin edilməsində maneədir deyə düşünürük. Hüquqşünas bildirir ki, müqavilələr iki qaydada bağlana bilir. Birincisi, bütün təhsil dövrünü əhatə eləyən, məsələn, valideyn nəzərdə tutur ki, uşaq birinci sinifdən orta təhsilini başa vurana qədər həmin təhsil ocağında oxuyacaq. Digər isə tədris müqavilələrdir, yəni hər tədris ili üçün ayrı müqavilə bağlana bilər. Müqavilə şərtləri əvvəlcədən razılaşdırılırsa və tərəflər buna razıdırlarsa, o müqaviləyə riayət etmək məcburiyyətindədirlər. Tam orta təhsilin sonuna qədər bəlli məbləğlərdə olmasına dair xüsusi razılaşma yoxdursa, artıq o məktəbin qanunsuzluğu deyil. Sadəcə olaraq məktəb özü iqtisadi siyasətini dəyişdirir və hər tədris ili üçün başqa cürə qiymətlər təklif edə bilər. Məsələ ilə bağlı Bakı Atatürk Liseyinə müraciət etdik. Məlumat verildi ki, müqavilələr hər şagirdlə bir illik bağlanır. Şagirdlərin təhsil ocağından qovulmasındansa söhbət gedə bilməz. Valideynlər öz istəyi ilə övladlarını təhsil ocağından çıxarıb. Təhsil haqqının artırılmasına gəldikdə isə bildirildi ki, vəqfin tabeliyində olduqları üçün heç bir maddi dəstəkləri yoxdur. 200 işçi var və liseyin idarə olunması üçün təhsil haqqı 4500 manata qaldırılıb. Şəlalə Ağaşirinova, Mirəsul Cəfərov, ATV Xəbər.